Salam dövlət qulluqçuları və dövlət qulluğuna hazırlaşan namizədlər. Bugün mən sizə yeni video təqdim edirəm. Videomuz elektron imza və elektron sənəd haqqında Azərbaycan qanunu. Bu ilk dəfə olaraq dekabr ayından, yəni 2025-ci ilin dekabr ayından etibarən həm BB, həm BA kateqoriyasına, həm də həmçinin AC kateqoriyasına tam bir vəziyyətdə düşəcəkdir. Əvvəllər bunu informatikada salırdılar. Dövlət qulu haqqında qanununda müəyyən bir hissələr salırlar. İndi isə bütün hamısı tətbiq olunur və mən sizə bunun bugün izahını verirəm hamısını. Əsas anlayışlardan başlayırıq. Verilənlər. Nədir verilənlər? İnformasiya texnologiyaları vasitəsilə emal edilməyə yararlı informasiya. Verilənlər daşıyıcısı nədir? Verilənlərin saxlanması istifadə üçün təyin edilmiş maddi obyektiv. Məlumat bildirişi nədir? Məlumatın verilənlər daşıyıcısında yazılmış forması. Elektron imza. Digər verilənlərə əlavə edən və onlarla məntiqi əlaqəli olan imza sahibini identikləşdirməyə imkan verən verilənlərdir. Gücləndirilmiş elektron imza nədir? İmza sahibinin nəzarəti altında olan, elektron imza vasitələ adılan və yalnız imza sahibi məxsus olmaqla onu identikləşdirən, əlaqəli olduğu məlumat bildirişinin bütövlüyünü, dəyişməzliyini, təhrif olunmadığını və saxlaşdırmadığını müəyyən etməyə imkan verən elektron imza. Elektron imza sahibi kimdir? Öz adından və qanunvericiliyə nəzərdə tutulmuş qaydada ona sahib verilmiş şəxs adından çıxış edən fiziki şəxsdir. Elektron imza vasitələri nədir? Elektron imzanın yaradılması və yoxlanması, eləcə də imza yaratma və yoxlama məlumatlarını yaratmaq üçün istifadə edilən proqram və texniki vasitələrdir. Elektron imza yaratma məlumatları nədir? Burada yadda saxlayaq ki, kod və kriptografik açardan ibarət təkrar olunmaz verilənlərdir. Elektron imzanın yoxlama məlumatları. Nədir yoxlama məlumatları? Elektron imzanın həqiqiliyini yoxlamaq üçün istifadə edilən kod və kriptografik açardan ibarət elektron imzadır. Elektron imzanın həqiqiliyi. Elektron imzanın yoxlama məlumatları vasitəsilə yoxlanılan elektron imza sahibinə məxsus olmasının imzanın əlaqəli olduğu məlumat bildirişinin bütövlüyünü, dəyişməzliyi və təhrif edilməyini təsdiq edir. Sertifikat. Nədir sertifikat? İmza sahibini identikləşdirmək üçün nəzərdə tutulan və elektron imzanın yoxlama məlumatlarının imza sahibi məxsus olması barədə sertifikat xidmətləri barəsində verdiyi kağız və ya elektron sənəd. Və keçirik digər məsələ ki, təkmil sertifikat nədir? Diqqətlə baxın təkmil sertifikata. Təkmil sertifikat akreditə edilmiş sertifikat xidmətlərinin mərkəzi tərəfindən gücləndirilmiş elektron imzanın yoxlama məlumatları barəsində verilən sertifikat. Bəs sertifikat xidməti mərkəzi nədir? Elektron imza üçün sertifikat verən və imzaların istifadəsi üçün bu qanunla müəyyən edilmiş digər xidmətləri göstərən hüquqi şəxs və ya hüquqi şəxs yaratmanın sahibkarı fəaliyyətinə məşğul olan fiziki şəxsdir. Məsələn, akreditə edilmiş sertifikat xidmət mərkəzləri nədir? Təkmil sertifikat vermə hüququnu müvafiq icra hakimiyyəti orqanı tərəfindən şəhadətnamə ilə təsdiq edilmiş sertifikat xidmət mərkəzləri. Dolayısıyla sizlərə bu əsas anlayışlar çətin gələ bilər. Söz və söz əzbərləməkdənsə sadəcə olan işarələnmiş yerlərini müəyyən qədər yadda saxlanan sözləri kifayət edəcəkdir. Elektron sənəd. Elektron formada, o cümlədən mətn, səs görüntüsü və ya audio görüntü formasında saxlanılan kontentdir. Elektron sənəd dövrəsi nədir? İnformasiya sistemində elektron sənədin nizamlanmış hərəkətə bağlı informasiya prosesləri. Dövriyəni proses kimi yadda saxlamaq lazım, informasiya prosesləri. Elektron sənəd dövrəsi vasitələri. Elektron sənəd elə dövriyyəsində istifadə olunan proqramlar, texniki vasitələr və texnologiyalar. Və sertifikatlaşdırılmış elektron imza vasitələri nədir? Müəyyən olunmuş tələblərə uyğunluğunu sertifikatlaşdırma qaydaları əsasında təsdiq edilmiş elektron imza vasitələridir. Sertifikatlaşdırılmış elektron sənəd dövrəsi vasitələridir. Müəyyən olunmuş tələblərə uyğunluğunu sertifikatlaşdırma qaydaları əsasında təsdiq edilmiş elektron sənəd dövrəsi vasitələri. Elektron sənədi göndərən var, elektron sənədi alan var və vasitəsi var. Göndərən kimdir? Elektron sənəd vasitəsi istisna olmaqla onun öz tərəfindən və ya adından elektron sənəd göndərən fiziki və ya hüquqi şəxs.
Variantda bir fiziki şəxs də qoya bilər, hüquqi şəxs də qoya bilər. Hər ikisi düzdür. Elektron sənədi alan kimdir? Elektron sənəd vasitəçisi sistem olmalı. Baxın, bir göndərəndə vasitəsidir, alanda vasitəçisidir, ha, ehtiyatlı olun. Elektron sənədin ünvanlandığı fiziki və hüquqi şəxs. Bəs elektron sənədin vasitəçisi kimdir? O, göndərən və alan arasında elektron sənəd dövləsi xidmətləri göstərən fiziki və hüquqi şəxslər. Elektron sənədin həqiqiliyi. Elektron imzanın həqiqinin yoxlanması yolu elektron sənədin tamlığının və bütövlüyünün təsdiq edilməsidir. Kooperativ informasiya sistemi nədir? Mülkiyyətçinin müəyyən etdiyi və iştirakçılar arasında razılıq müqavilə ilə razılaşmış məhdud sayılı istifadəçinin informasiya sistemidir. İmza sahibi barəsində məlumatlar. Sertifikat alarkən imza sahibi bildirdiyi və sistemin işi zamanı onun barəsində toplanan məlumatlardır. Vaxt göstərisi nədir? Müəyyən vaxt anında məlumat bildirişinin ona təqdim edilməsi barədə kredit edilmiş mərkəzin elektron qeydidir. Arkadaşlar, elektron imza və elektron sənədin istifadəsi haqqında xahiş edirəm, oxunan zaman başlığa mütləq baxmaq lazımdır ki, başlıqlardan müəyyən bir suallar qoyub içindən verə bilirlər. Sonra, gedək nə deməkdir bu? Azərbaycan qanunvericiliyində nəzərdə tutulmuş hallar istisna olunmaqla elektron imza və elektron sənədin müvafiq vasitələr tətbiq olunan bütün fəaliyyətlərdə istifadə oluna bilər. Demək, bütün fəaliyyətlərdə istifadə oluna bilər. Elektron sənəd vasitəsilə rəsmi və qeyri-rəsmi yazışmalar, hüquqi məsələ və öhdəliklər doğuran sənəd və informasiya mübadiləsi də aparıla bilər. Bunları da bilmək lazımdır. Elektron imza və elektron sənədin hüquqi qüvvəsi nədir? Yadda salın ki, elektron formada və sertifikatsız olduğuna görə, sertifiklaşdırılmamış imza vasitələri yaradıldığına görə elektron imza etibar sayıla bilməz. Yəni, onun sertifikatı yoxdursa belə, o etibarlı olacaqdır. Və nələrdir ki, əl imzası ilə bərabər hüquq qüvvəyə malikdir. Bildirəm ki, nələrdir ki, əl imzası ilə bərabər hüquq qüvvəyə malik olacaqdır. Bunu da diqqətlə baxaq ki, nə məsələlərdə söhbət gedir ki, elektron formada və sertifikatsız, bunu da edəcəklər, Azərbaycan qanunvericiliyində nəzərdə hallar istisna olmaqla sertifikatlaşmış imza vasitəsi yaradılmış və qüvvədə olan təkmil sevk düzəldilmiş imza əl imzası ilə bərabər hüquq qüvvəyə malikdir. Digər məsələ keçək ki, təkmil sertifikatda imza sahibi səlahiyyətlərinə dair məlumatlar göstərildikdə deyir qanun 3.2, amma imtahanda 3.2 göstərilmir. 3.2-ni gətirib bura qoyurlar. Bu maddəyə müvafiq olaraq gücləndirilmiş imza kağız daşı üzərindəki mühürlə təsdiq edilmiş əl imzasına bərabər olacaqdır. Daha sonraki məsələ keçirik. Azərbaycan qanunvericiliyi sənədin notariat qaydası təsdiqi və dövlət qeyri-tələb olunduğu hallar istisna olmaqla ondan başqa elektron sənəd kağız daşısında olan sənədə bərabər tutulur və onunla eyni hüquq qüvvəyə malikdir. Məlumat bildirişi və elektron sənəd istifadəsi nələrə uyğun tənzimlənir? Bu qanun və digər normativ hüquq haqlarla. Elektron imza haqqında qanunvericililərdən ibarətdir. Azərbaycan Konstitusiyası, tərəfdar beynəlxalq müqavilə və ehtiyatlı olan mülki məcəllə var. Həmçinin dövlət sirri haqqında qanun, bir də informasiya yox. İnformasiya, informasiyalaşdırma və informasiya mühafizəsi haqqında qanunlardan ibarətdir. Nələrdən istifadə etməklə yaratılan elektron imza kimə məxsusdur? Elektron imza yaratma məlumatlarından istifadə etməklə imza vasitəsi yaradan elektron imza yalnız onun özünə məxsusdur. Bir neçə şəxs yox, özünə məxsusdur. Və imza sahibi bir neçə imza yaratmaya malik ola bilər. Düşmüşdür, imza sahibi bir imzaya malik ola bilər. Xeyr, bir neçə düşsək, 4 imzaya malik ola bilərmi? Ola bilər. Elektron imzanın yoxlanması həyata keçirilir, yoxsa yox? Bəli. Niyə görə? Elektron imzanın həqiqiliyini təsdiq etmək, bir də imza sahibi şəxsiyyətini identifikləşdirmək məqsədi həyata keçiriləcəkdir. Elektron imzanın yoxlanması qaydası müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyəndir. Yoldaşlar, imtahanda çox güman edilir ki, müvafiq icra hakimiyyəti orqanı verilsin. Amma bu qanunda müvafiq icra hakimiyyəti orqanları həddən artıq çox olduğuna görə birdən müvafiq icra hakimiyyəti orqanının çıxışı da verə bilər. Mən sizə qeyd eləmişəm. NIK, yəni Nazirlər Kabineti. Bir variantda müvafiq icra hakimiyyəti orqanı, məsələn, A variantda müvafiq icra hakimiyyəti orqanı, B variantda Nazirlər Kabineti verilə bilərmi? Xeyr. Müvafiq icra hakimiyyəti orqanı verirsə, variantda söhbət bağlandı. Müvafiq icra hakimiyyəti orqanı vermirsə,
açış verəcəkdir. Nazirlər Kabineti. Burada da əksəriyyət 90%-da iki qurum gedir. Bir Nazirlər Kabineti gedir. Bir də Rəqəmsal İnkişaf Nazirliyi var. Nəqliyyat Naziri. O gedəcəkdir. Nazirlər Kabineti azdır, rəqəmsal çoxdur. Azı örgənin Nazirlər Kabineti. Qanunda atın rəqəmsal. Və imza sahibi sertifikatı olmayan elektron imza istifadə edərkən qarşı tərəfə xəbərdarlıq etməlidir. Dövlət hakimiyyəti orqanları və yerli özündarlıq orqanları informasiya sistemində iki imzadan gücləndirilmiş imza və sertifikatlanmış imza vasitəsilə istifadə edirlər. Yoldaşlar, düşmüşdür, dövlət hakimiyyəti orqanları informasiya sistemində elektron sənəd mübadiləsi üçün gücləndirilmiş imzadan istifadə edir. Düzdür da? İki dənə var. Ya bundan istifadə edir, ya bundan istifadə edir və ya da hər ikisindən istifadə edir. E, Dövlət hakimiyyəti orqanı əvəzinə düşmüşdür ki, Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Naziri. Düzdür. Yerli özündarlıq orqanı düşmüşdür. Məsəl üçün, Binəqədi rayonu filan bələdiyyə idarəsi. Yenə düzdür. Və dövlət hakimiyyəti orqanları və yerli özündarlıq orqanları sahə üzrə akkreditə edilmiş mərkəzin xidmətlərindən istifadə etməlidir. Dövlət hakimiyyəti orqanları və yerli özündarlıq orqanına biz fiziki və hüquqi şəxsin göndərdiyi məlumat bildirişi düzləndirilmiş imzada təsdiq edilməlidir. Və dövlət hakimiyyəti orqanları, yerli özündarlıq orqanları elektron istifadəsi qaydası müvafiq icra hakimiyyəti orqanı, yəni Nazirlər Kabineti tərəfindən müəyyən edilir. Kooperativ informasiya sistemində elektron imzanın istifadə edilməsi sistemin daxili normativ sənədləri və ya iştirakçılar arasında müqavilə ilə tənzimlənəcəkdir. İndi məsələ keçək. Kooperativ informasiya sistemində daxili normativ sənədlərdə və ya iştirakçılar arasında müqavilədə nələr nəzərdə tutulmalıdır? İmza istifadənin hüququ, imza istifadə edən şəxslərin hüquq və vəzifələri, habelə imzanın istifadə qaydalarına riayət edilməsi nəzərə iştirakçılara vurmuş zərərin tənzimləsi barədə müddəalar nəzərdə tutulmalıdır. Kooperativ informasiya sistemi xidmət edən mərkəzlər sistemin mülkiyyətçinin qərarı və yaxud da iştirakçıların razılaşması əsasında formalaşdırılır. Düşə bilər, hansı əsasda formalaşdırılır? Mərkəzin sistem mülkiyyətçinin qərarı və yaxud da ki, iştirakçıların razılaşması əsasında formalaşdırılır. Kooperativ informasiya xidmət edən mərkəzlərin fəaliyyəti, sertifikatın tərkibi, sertifikat xidmətlərinin göstərilməsi, sertifikatın reyestrinin aparılması, sertifikatın saxlanması qaydaları daxili normativ sənədlərlə tənzimlənəcəkdir. Kooperativ informasiya sistemi xidmət edən xidmət mərkəzi sistemdən kənar informasiya sisteminin istifadəsinə xidmət göstərdikdə mərkəz bu qanunvericilik qaydada uyğun olmalı və fəaliyyət göstərməlidir. Elektron imzanın subyektləri. Gəlin görə kimlər gedirdi? Elektron imzanın istifadə zamanı imza sahibi, sertifikat xidmətləri mərkəzi və ya akkreditə edilmiş mərkəz, həmçinin müvafiq icra hakimiyyəti orqanı tərəfindən yaranmış hüquqi münasibətlər Azərbaycan qanunverici bu qanun və tərəflər arasında bağlanmış müqavilələrə uyğun olaraq tənzimlənəcəkdir. Deməli, sertifikat xidmətlərinin mərkəzin qeydiyyata alınması və akkreditə edilməsi. Mərkəz Azərbaycan Respublikasının fəaliyyətə başlamazdan 30 gün əvvəl, düşə bilər ki, nə qədər müddət əvvəl, müvafiq icra hakimiyyətidir. Yəni, hara? Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi məlumat verməli və qeydiyyatdan keçməlidir. Məlumatlar mərkəz kimi fəaliyyət göstərməyə iddiaçının şəxsi ünvanı, hüquqi statusu, maliyyə, texniki, kadr imkanları, fəaliyyətin xüsusiyyətləri göstərilməlidir. Yəni, bu məlumatda ki, bu mərkəzin nələr var, nələr yox. Və hüquqi şəxs bu məlumatları dövlət qeydiyyat şəhidnaməsinin və nizamnaməsinin sürətini fiziki şəxsə hüquqi şəxs yaratmadan sahibkar fəaliyyət barədə sənədlərdə əlavə etməlidir. Təqdim edilmiş sənədlərin siyasi qeydiyyat qaydaları ilə müəyyən ediləcəkdir. Mərkəzin qeydiyyata alınmasının zəruri sənədlər və məlumatlar elektron hökumət informasiya sistemi vasitəsilə müvafiq dövlət orqanı və ya qurumda əldə edilməsi mümkün olduqda bu həmin sənədlər və məlumatlar iddiaçı şəxsdən tələb edilmir. Yəni, həmin o sənədləri elektron hökumət informasiya sistemindən alınarsa, o şəxsdən istifadə edilmir. Belə sənədlərin və məlumatların elektron hökumət informasiya sistemi vasitəsilə əldə edilməsi mümkün olmadığı hallarda isə onların təqdim edilməsi iddiaçı şəxsin razılığı ilə sorğu əsasında müvafiq dövlət orqanının qurumdan tələb olunur və yaxud da iddiaçı şəxs tərəfindən təmin edəcəkdir. Və müvafiq icra hakimiyyəti 30 gün müddətində mərkəzin təqdim etdiyi sənədləri yoxlayaraq mərkəzin qeydiyyatı barədə qərar qəbul edəcəkdir. Təkmil sertifikat xidmətləri göstərmək üçün mərkəz
müvafiq icra hakimiyyəti orqanı, yəni Rəqəmsal İnkişaf Nazirliyində akkreditdən keçir və təkmil sertifikat veriləcəkdir. Akkreditə edilmiş mərkəzin siyasətində məhdudiyyət qoyulmur. Yəni heç bir məhdudiyyət yoxdur. Və mərkəz fərdi yalnız müvafiq icra hakimiyyəti, yəni Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri tərəfindən sertifikat xidmətləri mərkəzinin reyestrinin qeydiyyat məlumatlarını daxil etməsindən sonra başlayır. Yəni nə zamandan sonra fəaliyyət başlayacaqdır? Yəni, Rəqəmsal İnkişaf Nazirliyi tərəfindən sertifikat xidmətləri mərkəzinin reyestrində qeydiyyat məlumatı daxil edilməsindən sonra başlanılırdı. Və bundan sonra Rəqəmsal İnkişaf Nazirliyi hansı hallarda mərkəzi qeydiyyat almaqdan imtina edə bilər? Eləmir. Gəlin görün niyə görə? İddiaçı şəxs bu qanun tələblərinə uyğun olmadıqda, təqdim edilmiş məlumatlar və sənədlər qanun tələblərinə uyğun olmadıqda, iddiaçı yanlış məlumatlar təqdim etdikdə, informasiya sistemin təhlükəsizliyinin audit nəticələri əsasında iddiaçı şəxsin mərkəz kimi fəaliyyət göstərməsi mümkün olmadıqda, iddiaçı şəxsin sertifikatlaşma və yaxud göstəricisinin qeydiyyatı barədə nəzərdə tutduğu fəaliyyəti bu qanun və digər normativ tələblərinə uyğun olmadıqda, iddiaçı şəxsin dövlətə vergi borcu olduqda və Azərbaycan qanunvericiliyinin digər hallarda. Mərkəzin qeydiyyatı və akkredit edilməsi qaydaları Nazirlər Kabineti tərəfindən müəyyən ediləcək. Yəni, müvafiq icra hakimiyyəti orqanı Nazirlər. Mərkəz imza sahibi barədə, imzanın istifadəsi bağlı hansı xidmətlər göstərə bilər? Sertifikatların verilməsi, sertifikatların qüvvənin dayandırılması, bərpa edilməsi, sertifikatın ləğv edilməsi. Sorğulara əsasən sertifikatlar barədə bu qanun və Azərbaycan qanunvericiliyi müəyyən olmuş məlumatların verilməsi, vaxt göstəricinin qeyd edilməsi, elektron imzanın yaradılması, imza istifadə məsləhətlər verilməsi, sertifikat xidmətləri göstərilməsi qaydası Nazirlər Kabineti tərəfindən müəyyən ediləcəkdir. Sertifikatların verilməsi. Sertifikat müraciət etmiş şəxsə mərkəzlə bağlanmış müqavilə və yaxud da ki, şəxsiyyət vəsiqənin fərdləşdirilməsi zamanı müvafiq icra hakimiyyəti orqanı burada Daxili İşlər Naziri tərəfindən sertifikat sorğusuna veriləcəkdir. Sertifikat almaq istəyən fiziki şəxs mərkəzə onun şəxsiyyət təsdiq edən sənədi və qaydalarla müəyyən digər sənədləri təqdim etməlidir. Çəkilmiş sertifikat almaq üçün akkreditə edilmiş mərkəz müraciət olunmalıdır. Və şəxsiyyət vəsiqələrinin fərdləşdirilməsi zamanı sertifikatın verilməsi müvafiq icra orqanı təsdiq etdiyi Azərbaycan vətəndaşı şəxsiyyət haqqındakı qanununa tətbiqi barədə əsasnamə müəyyən xüsusiyyətləri nəzərə almaqla bu qanuna uyğun olaraq həyata keçirilir. Yəni bu şəxsiyyət immunitet həyata keçirilən bu qanun. Sertifikat verildikdən sonra mərkəz bu qanuna müvafiq olaraq onun qüvvəsini dayandıra, bərpa və ləğv edə bilərdi. Sertifikat qüvvəyə minilək, mərkəz onun barəsində məlumatları reyestrə daxil edir və reyestrdə sertifikatın vəziyyətinin sonrakı dəyişiklikləri qeydiyyata aparacaqdır. Sertifikatın verilməsi, reyestrin aparma qaydaları, onlar daxilində məlumatların tərkibi müvafiq icra edən Nazirlər Kabineti tərəfindən müəyyənləşdiriləcəkdir. Sertifikata əsasən hansı məlumatlar daxil edir? Sertifikat verən mərkəzin adı və ünvanı, yəni ölkə, sertifikatın seri nömrəsi, imza sahibinin adı, atasının soyadı və ya istifadə üçün göstərilən təxəllüs, sertifikatın qüvvədə olma müddəti, imza sahibinin imza yoxlama məlumatı, imza yoxlama məlumatlarının istifadə ediləcək imza vasitəsinin adı. Bunları mütləq dəqiq bilmək lazımdır. Sertifikat kağız daşısında verdikdə mərkəzin rəsmi blankında tərtib ediləcəkdir. Saatli şəxsin əl imzası və mühürlə təsdiq olunacaqdır. Sertifikat elektron formada verildikdə isə onun mərkəzin gücləndirilmiş imzası təsdiq ediləcəkdir. Təqdim olmuş məlumatlar imza sahibini dəqiq identifikləşdirməyə imkan verir, şəxs göstərici kimi təxəllüsdən istifadə edilə bilər. Bu halda imza sahibi təxəllüsdən istifadə etməsi sertifikatda aşkar qeyd olunacaqdır. Fiziki şəxslərə verilən təkmil sertifikatda əlavə olaraq nələr göstəriləcəkdir? Sertifikat verən akkreditə edilmiş mərkəzin adı və ünvanı, təkmil sertifikatı olması barədə qeyd, sertifikat istifadə sahələri və məhdudiyyətləri sertifikatın. Sertifikat şəxsiyyət vəsiqəsinin fərdiləşdirilməsi zamanı müvafiq icra hakimiyyəti orqanının sorğusu əsasında verdikdə həmin orqanın adı bunlar olacaqdır. Bəs fiziki şəxslərə verilən təkmil sertifikatlar onu verən akkreditə edilmiş mərkəzin gücləndirilmiş imzası ilə təsdiq ediləcəkdir. Akkreditə edilmiş mərkəzi verilən təkmil sertifikatda hansı məlumatlar göstəriləcəkdir? Sertifikata verilən orqanın adı və ünvanı, təkmil sertifikat barədə qeyd, sertifikatın istifadə sahibi məhdudiyyətləri, akkreditə edilmiş mərkəzin təkmil sertifikatı onu verən orqanın
gücləndirilmiş imzası təsdiq ediləcəkdir. Sertifikata daxil digər məlumatlar mərkəzin imza sahibi arasında bağlanmış müqaviləsində göstəriləcəkdir. Sertifikat hansı hallarda etibarsız sayılacaqdır? Qanunvericiliyə müvafiq qayda verilmədikdə, qüvvədə olma müddəti bitdikdə, sertifikat verilmiş mərkəzin gücləndirilmiş imzası həqiqi olmadıqda, sertifikatın qüvvə dayandırılmış və ləğv edilmiş olduqda, onda qeyd edilmiş münasibətlərdən istifadə edilməli. Yəni başqa istiqamətlər olarsa olacaqdır. Gəlin görək sertifikatın qüvvəsinin dayandırılması və bərpa edilməsi. Sertifikatın qüvvəsi mərkəz tərəfindən hansı halda dayandırılır? İmza sahibi müraciət etdikdə, qanunverici müqavilə əsasən səlahiyyətli şəxsin müraciəti əsasında və sertifikatın verilməsi üçün əsas olan məlumatların düzgünlüyünə və ya imza sahibinin imza yaratma məlumatlarının təşkilatı mərkəzi əsas şübhələr olur. Sertifikatın qüvvəsinin dayandırılması barədə mərkəz dərhal imza sahibinə müraciət etmiş sadiq şəxsin orqana məlumat verir və sertifikata reyestrdə müvafiq qeyd aparılacaqdır. Və yazır ki, qanunun 13.1.3, yəni bax bu məsələ nəzərdə tutulmuş hallar sertifikatın qüvvəsi 48 saatdan artıq dayandıra bilməz. Yəni burada şübhələr olarsa, şübhəsini maksimum 48 saat ərzində dayandıra bilər ki, o şübhələr aradan qaldırılsın. Və sertifikatın hüquqi qüvvəsi hansı halda bərpa ediləcəkdir? Sertifikatın qüvvədən dayandırılmasını tələb etmiş imza sahibi müraciət etmiş səlahiyyətli şəxsin icazəsi olduqda, mərkəz tərəfindən götürülmüş tədbirlər nəticəsində hususi şübhələr aradan qaldıqda, sertifikatın qüvvəsinin dayandırılması müddəti başa çatdıqda, sertifikatın qüvvəsinin dayandırılması və bərpa edilməsi üçün müraciətlər yazılı şəkildə edilməli və müvafiq sənədlərlə əsaslandırılmalıdır. Və sertifikatın qüvvənin dayandırılması, bərpa edilməsinə qədər yaranan mübahisələr qanunvericiliklə tənzimlənir. Sertifikatın ləğv edilməsi. Sertifikat hansı hallarda mərkəz tərəfindən ləğv edə bilər? İmza sahibi müraciəti əsasında, sertifikatın qüvvədə olma müddəti başa çatdıqda, qanunvericilik əsasən səlahiyyətli şəxsin qərarı və müraciəti əsasında, imza sahibi vəfat etdikdə, qanunverici müəyyən qayda fəaliyyət qabiliyyətini itirmiş hesab olunduqda, sertifikatın verilməsi üçün mərkəzə təqdim olunan sənəd məlumatlarının saxta, səhv və qüvvədən düşmüş olması bəlli olduqda, imza sahibinin imza yaratma məlumatları üzərində nəzarəti itirilməsi mərkəzə bəlli olduqda, ona qeyd olunmuş münasibətlərə istifadə edilmədikdə, imzanın istifadə olunması tənzimlənməyən hüquqi aktların və mərkəzlə bağlanmış müqavilənin tələblərinə imza sahibi tərəfindən pozulduqda, istifadə edən imza vasitəsi sertifikatın hüquqi qüvvəsi itirdikdə, qanunverici verilmiş digər hallarda. Sertifikatın qüvvəsi ləğv edilməsi barədə mərkəzin imza sahibinə müraciət etmiş səlahiyyətli orqan şəxsə məlumat verilir və sertifikatlar reyestrində düzəlişlər barədə qeydiyyat aparılır. Sertifikatın ləğv edilməsinə qədər yaranan mübahisələr məhkəmə qaydasında həll edilir. Bura məhkəmə baxır. Sertifikat xidmətləri üzrə sənədlərin saxlanması. Sertifikatlarda göstərilmiş istifadə sahələri üzrə Azərbaycan qanunvericiliyində müəyyən edilmiş müddətdə hüquqi qüvvədə olan, qüvvəsi dayandırılmış və ya ləğv edilmiş sertifikatlar, həmçinin onda digər sənədlər və məlumatlar mərkəzdə saxlanılacaq. Mərkəz hansı sənədlərin saxlanmasını təmin edəcəkdir? Sertifikat xidməti təhlükəsinin təmin edilməsinə aid sənədləri, imza sahibi bağlanmış müqavilələr, mərkəzin sertifikatı əsasında verilən sənədlərin surətləri, imza sahibinin təlimatlandırmasını təsdiq edən sənədləri, sertifikatın hüquqi qüvvəsinin dayandırılması, bərpa edilməsi və ləğv olunması haqqında sənədlər. Mərkəzdə saxlanma müddəti bitdikdən sonra sertifikat reyestrdən çıxarılır və arxivə verilirdi. Arxivdə isə saxlama müddəti, bu dövrdə sertifikatların sürətləri barəsində digər məlumatların verilməsi qaydası Azərbaycan qanunvericiliyində tənzimlənir. Xarici ölkədə verilmiş sertifikatlar hansı hallarda hüquqi qüvvəyə malik olur? Sertifikatın imza Azərbaycan Respublika akkreditasiya keçmişdirsə, sertifikatlar bu qanun və digər normativ hüquqi aktlarla müəyyən edilmiş təhlükəsizlik tələblərinə uyğun olduqda, sertifikat Azərbaycan Respublikasında akkreditə edilmiş mərkəz müvafiq icra orqanı tərəfindən təminat verilirsə, sertifikat Azərbaycan tərəfdar çıxı dövlətlər arası müqavilə nəzərdə tutulmuş xarici mərkəzlər tərəfindən verilmişsə. Mərkəz hansı hüquqlara malikdir? Bu rahat olacaqdır. Azərbaycan qanunvericiliyinə müvafiq olaraq öz fəaliyyətini təmin etmək və tənzimləmək. Bu qanuna nəzərdə tutulan sertifikat xidmətləri göstərmək. Təkmil sertifikatla bağlı xidmət göstərmək üçün
Rəqəmsal inkişaf Nəqliyyat Nazirliyinin akreditə keçmək. Fəaliyyəti ilə əlaqədar müvafiq dövlət orqanına müraciət etmək. Azərbaycan Respublikasının qanunverici uyğun qayda fəaliyyətinə xitam vermək. Mərkəzin qeydiyyatı və akkreditasiyasının ləğv olunmasının, sertifikatın qüvvəsinin dayandırılması, ləğv edilməsi qaydalarının Azərbaycan qanunvericiliyinə uyğun olaraq inzibati və məhkəmə qaydasına şikayət vermək, ödənişli əsaslarla sertifikat xidmətləri göstərmək. Azərbaycan Respublikasının qanunvericiliyinə müvafiq olaraq sertifikatların istifadə sahələrini və məhdudiyyətlərini müəyyən etmək. Mərkəz sertifikatın verilməsi üçün imza sahibi ilə müqavilə bağlamazdan əvvəl sertifikatın və imza vasitənin istifadə qaydalarını, mərkəzin hüquqi statusu və akkreditə vəziyyəti barədə məlumatlandırmalı. Mərkəz hansı vəzifələri yerinə yetirir? Fəaliyyətin təhlükəsi və imza sahibi barədə məlumatların mühafizəsini təmin edir. İmza sahibinin təqdim etdiyi sənədləri araşdıracaqdır. Zəruri halda onların yoxlanması məqsədilə aidiyyatı dövlət orqanı müraciət edəcəkdir. Sertifikatın reyestrinə aparır, onun aktuallığını sərbəst fasiləsiz müraciət edilməsinin lazımi şərait təmin edəcəkdir. Sertifikatlar barəsində məlumat verəcəkdir. Sertifikat xidmətləri üzrə sənədlərin məlumatları saxlayacaqdır. Sonra fəaliyyəti barədə müvafiq icra hakimiyyəti orqanına məlumatlar təqdim edir və onların sorğularına cavab verir. Fəaliyyətə başlandığı müddət nəzərə alınmaqla hər il informasiya təhlükəsizliyinin auditin keçirilməsini təmin edir və nəticəsini 30 gün ərzində müvafiq icra hakimiyyəti, yəni Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinə təqdim edəcəkdir. Müvafiq icra hakimiyyəti, yəni Rəqəmsal İnkişaf Nəqliyyat Naziri tərəfindən fəaliyyətinə nəzarət edilməsinə şərait yaratmalıdır. Azərbaycan qanunvericiliyi və tərəflər arasında müqavilə nəzərdə tutulmuş digər vəzifələr icra Mərkəz hansı hallarda məsuliyyət daşıyacaqdır? Keçək ona. Fəaliyyətinin təhlükəsizliyinə, imza yaratma məlumatlarının və imza sahibi barədə məlumatların mühafizəsinə, sertifikat məlumatı tamlığı və düzgünlüyünə, sertifikat xidmətinin keyfiyyətliyinə və dəqiqliyinə, sertifikatın qüvvəsinin qanunsuz dayandırılması və ləğv edilməsinə, mərkəzin fəaliyyəti nəticəsində imza sahibinin maddi zərər vurulmasına görə və bir də ki, sertifikatın istifadəsinə təsir edə bilməsi məlum olmuş məlumatların imza sahibi vaxtında çatdırılmaması. Daha sonra kredit edilmiş mərkəz təkmil sertifikatın verilməsini Azərbaycan qanunvericiliyi bu qanun və müvafiq icra hakimiyyətidir. Yəni Nazirlər Kabineti müəyyən etmiş qaydalara uyğun həyata keçirəcəkdir. Təkmil sertifikat və xarici sertifikat xidmətləri mərkəzinin sertifikatına təminat vermiş, kredit edilmiş mərkəzin imza istifadəsinə vurulmuş zərərə görə Azərbaycan qanunvericiliyinə müvafiq olaraq məsuliyyət daşıyacaqlar. İmza sahibi tərəfindən müqavilə şərtlərinin pozulması, sertifikatın təyinatına riayət edilməsi nəticəsində imza isə vurulmuş zərərə görə mərkəzlər məsuliyyət daşımayacaqdır. Buna yadda salın, mərkəz məsuliyyət daşımayacaqdır. Sertifikat xidmətlərinə aid tələblər. Mərkəzlər fəaliyyəti dövründə texniki, kadr və maliyyə imkanlarına, o cümlədən istifadədə vura biləcək zərər ödəmək üçün maliyyə imkanlarına malik olmalı, etibarı fasiləsiz xidmət göstərməlidir. Mərkəzin sertifikatlarının elektron imza yaratma və yoxlama məlumatlarının verilməsi üçün sertifikatlaşdırılmış imza vasitəsindən istifadə edilməlidir. Mərkəzlərin fəaliyyətə başlamazdan əvvəl və qeydiyyatdan keçdikdən sonra hər il informasiya sistemin audit keçməlidir. Bu sistemdən etibarı istifadəsini təmin edən texnoloji tətbiq etməlidir. Mərkəzlər fəaliyyətinin təmin edilməsi məqsədilə birlikli təcrübə sərişləri işçi heyətinə malik olmalıdır. Keçək nəyə? Sertifikat xidmətinin mərkəzin fəaliyyətinə xitam verilməsi. Mərkəzin fəaliyyətinə xitam verilməsi Azərbaycan qanunvericiliyinin, Azərbaycan Respublikasının mülki qanunvericiliyini həyata keçirir. Mərkəz xitam verilməsi ən az 30 gün qalmış media və digər vasitələrdə elan edir ki, mən xitam veriləcək. Və qüvvədə olan sertifikatlara malik olan imza sahibləri, sertifikatların təminat verdiyi, təminatların müqavilələrinin bağladığı sertifikat xidmətləri mərkəzləri müvafiq icra hakimiyyətidir. Yəni, Rəqəmsal İnkişaf Nəqliyyat Nazirinə xəbərdarlıq edəcəkdir. Elanın verilməsi 30 gün sonra mərkəz qüvvədə olan sertifikatın ləğv edilməsini həyata keçirəcəkdir. Akkreditə edilmiş mərkəz fəaliyyətinə xitam verilməsi barədə elandan 30 gün sonra imza sahibi razılığı ilə təkmil sertifikatları onlarla və imza istifadəsinin sorğuları ilə bağlı məlumatlar akkredit edilmiş başqa mərkəzə
və yaxud da ki, Rəqəmsal İnkişaf Nazirliyi təhvil verilməli. Yəni 30 gün keçdikdən sonra bu məlumatlar akredit edilmiş başqa mərkəzə, həmçinin nazirliyə veriləcəkdir. Təhvil verilmiş sertifikatlar ləğv ediləcəkdir. Hansı hallarda Nəqliyyat Naziri Azərbaycan qanunvericiliyinə uyğun olaraq mərkəzin qeydiyyatını, akreditəsini ləğv edə fəaliyyətinə xitam verilməsi barədə iddia qaldıra bilər. Qeydiyyat üçün təqdim edilmiş məlumatlar və sənədlər düzgün olmadıqda və ya qüvvəsini itirdikdə, daha sonra fəaliyyətinin zamanı müntəzəm olaraq qanun pozuntusu yol verildikdə, bu halda sonrakı imza sahibi hansı hüquqlara malikdir? İmza sahibi mərkəz onların xidmətlərini, imzalar, imza vasitələrinin istifadəsi, təhlükəsizlik qaydalarına barədə ətraflı məlumat almaqlar. Barəsində mərkəzlərə toplanmış məlumatlara tanış olmaq. Sertifikatın qüvvədən dayandırılması, bərpa edilməsi, ləğv edilməsi barədə qərarlar, həmçinin mərkəzin fəaliyyəti ilə qədər olan digər məsələ bağlı qanunvericiliyə uyğun şikayət verməyə hüququna malikdir. İmza sahibi, imza yaratmaq və müvafiq vasitələrin istifadə etmək qabiliyyətinə malikdir. İmza sahibi elektron imza yaratma məlumatlarının və imza vasitəsinin qorunmasına cavabdehdir və onların digər istifadəsinə yol verməməlidir. Bunlar üzrə nəzarət edildikdə və buna təhlükə yarandıqda imza sahibi müvafiq mərkəzə dərhal xəbər verməlidir və sertifikatın qüvvəsinin dayandırılmasını tələb etməlidir. İmza sahibi müqaviləyə uyğun müqavilə bağlamaq üçün mərkəzlərə müraciət edərkən təqdim etdiyi məlumatların tamlığı və düzgünlüyünə görə məsuliyyətləşəcəkdir. Elektron sənəd hansı tələblərə cavab verməlidir? Əvvəlki məsələlərdir bunlar. Texniki və proqram vasitəsinin köməyi ilə yaradılmalı, saxlanmalı, emal edilməli, ötürülməli və qəbul edilməlidir. Yazır 22-ci maddə, yəni ümumi xüsusi quruluşa malik olmalıdır. İdentikləşdirməyə imkan verən reyestrlərə malik olmalıdır. Texniki və proqram vasitəsinin köməyi ilə əyani qavram vizual şəkildə təqdim olunmalıdır. Elektron sənəd identikləşdirməsi həqiqinin müəyyənləşdirməsinin zəruri olan reyestrlərin siyahısı qanunvericiliyə uyğun müəyyən edilir. Elektron sənədin quruluşu. Quruluşda UU hərflər var, ümumi xüsusda UU hərflər var. Ümumi xüsusilə malik olacaqdır. Ümumi elektron sənədin ümumi hissəsində nə əks olunacaqdır? Ümumi hissəsində baxın. Ümumi hissəsi ümumi hərfindən başlayır. Ünvanlanmış şəxs, məzmun. Elektron sənəd xüsusilə nə hissəsində əks olunacaq? Elektron imzalar, vaxt göstəricilər. Təqdimat formaları. Daxili və xarici təqdimat forması malik olacaqdır. Verilənlər daşıyıcısında yazılmış şəkildə onun daxili təqdimat formasıdır. Elektron verilənlər daşıyıcının fərqli olaraq digər maddə obyektdə, displeydə, kağızda əyani qavram vizual şəkildə təqdim əks etdirilməsi onun xarici təqdimat formasıdır. Elektron sənədin əsli yalnız daxili təqdimat formatı ola bilər. Elektron sənəd daxili təqdimat formasında bir-biri ilə eyni olan bütün nüsxələri əsl hesab edilir və bərabər hüquqi və malikdir. Elektron sənəd elektron formada surətli ola bilməz. Eyni şəxs tərəfindən kağızlaşdırılmış və elektron forma tərtib edilmiş eyni məzmun sənədin hər biri müstəqildir və bərabər hüquqi və malikdir. Bu halda kağızlaşdırılan sənəd elektron sənədin surəti sayılmayacaqdır. Elektron sənədin surəti. Elektron sənədin surəti onun kağızlaşdırılması olacaqdır. Xarici təqdimat forması olacaqdır. Elektron sənədin kağızlaşdırılan nüsxəsində müvafiq olan elektron sənədin surəti olması qeyd olunmalıdır. Elektron sənəd kağızlaşdırılan başqa digər maddə obyektdə və kağızlaşdırılan müvafiq qayda təsdiq edilmiş nüsxəsi onun surəti sayılmır. Elektron sənədin dövrəsinin təşkil əsasları. Elektron sənədin istifadəsi və dövrəsi Azərbaycan qanunvericiliyi və elektron sənəd dövrəsi subyektlər arasında bağlanmış müqavilə arasında həyata keçiriləcəkdir. Azərbaycan qanunvericiliyində və bağlanmış müqavilədə nələr müəyyən edilir? Elektron sənədin mübadiləsi və onunla bağlı texniki təşkilat tələblər müəyyən ediləcəkdir. Elektron sənədləşməsi necə həyata keçirilir? Azərbaycan qanunvericiliyinə müvafiq olaraq kargüzarlıq standartları və qaydaları arasında qurulacaqdır. Kooperativ informasiyasında elektron sənədin istifadə və dövrəsi daxili normativ sənədlərlə tənzimlənəcəkdir. Elektron sənədin göndərilməsi. Hansı halda elektron sənəd göndərən tərəfindən göndərmiş hesab edilir? Şəxsən bu bir. Habelə başqasının adına çıxış etmək səlahiyyəti olan şəxs tərəfindən göndərilmiş və ya özünün proqramlaşdırılmış qaydada fəaliyyət göstərən informasiya sisteminin avtomatik ötürdüyü sənəd göndərən tərəfindən göndərmiş hesab olunacaq. Bəs alan nə edəcəkdir? Alan qəbul etdiyi elektron sənədin həqiqili təsdiqləmə nəticəsində onu göndərənin yol adına əmin olur. İstənilən o cümlədən avtomatik vasitələrlə alınmanı birmənalı təsdiq edən qayda göndərən məlumatlandıracaq. Gəlin görək, alan hansı hallarda elektron sənəd göndərən tərəfindən göndərməmək hesab etməlidir.
Elektron sənəd göndərmə məsələsi bildiriş almırsa, həqiqi təsdiqləməmişsə, elektron sənəd həqiqiliyi yoxlama sitəsində alına bəlli olmuşdur və bəlli olmalıdır ki, bu sənin hər hansı bir sənədin avtomatik təkrarıdır. Və tərəflər arasında bağlanmış müqavilə müəyyən edilməmişdirsə, alandan göndərilən təslimat satana elektron sənəd alınmamış olunacaqdır. Göndəridən göndərdə. Alandan göndərə təsdiqləmə satmalıdır. Təsdiqləmədə isə elektron sənəd tərəflər arasında razılaşmış texniki tələblərə uyğun olması qeyd edilməlidir. Göndərənin göstərdiyi və tərəflər arasında bağlanmış müqavilə müəyyən müddət ərzində təsdiqləmə alınmamışsa necə olacaqdır? Göndərən bu barədə alanı məlumatlandırır və özü müddət təyin edir. Elektron sənəd göndərmə vaxtı. Göndərməsi və alınma vaxtı. Tərəflər arasında bağlanmış müqavilə başqa hal müəyyən edilməmişsə, elektron sənədi göndərənin və ya onun adından çıxış edən şəxsin nəzarəti altında olmayan informasiya daxil olduğu an göndərmə vaxtı hesab olunacaqdır. Alınma vaxtı elektron sənədə alanın informasiya daxil olduğu an elektron alınma vaxtı hesab olunacaq. Əgər göndərilmə və alınma vaxtı mübahisə səbəb olacağı zaman vaxt göstərilən qeydiyyat xidmətlərindən istifadə edə bilərdir. Elektron sənədin saxlanması Azərbaycan qanunvericiliyi müəyyən edir. Görək nələr müəyyən edəcəkdir. Yaradıldığı, ötürüldüyü, qəbul edildiyi quruluş saxlansın. Göndərəni alanı, göndərmə və alınma vaxtı müəyyən etməyə imkan versin. İnformasiya növbəti istinad üçün istifadə edilsin. Elektron sənəd saxlanma müddəti kağız sənədi nəzərdə tutmuş müddətdən az olmasın. Qanunverici və tərəflərin razı olmayan digər şərtlərə uyğun olsun. Həmçinin hüquqi və fiziki şəxsin xidmətlərindən istifadə edə bilərdir. Elektron sənəd mühafizəsi. Elektron sənəd dövlət zamanı mühafizə məqsədilə Azərbaycan qanunvericiliyinə müvafiq olaraq proqram və texniki vasitələrdən istifadə edilir. Elektron sənəd dövləsində istifadə edən informasiya sistemi və şəbəkələrdə mühafizə tədbirləri bu sistem və şəbəkənin mülkiyyətçisi tərəfindən müəyyən edilir. Kooperativ informasiya sistemində isə elektron sənəd mühafizəsinin tədbirinin lazımi səviyyəsi Azərbaycan qanunvericiliyi tərəfindən müvafiq olaraq bu sistemin mülkiyyətçisi tərəfindən və ya iştirakçıların razılaşmasına uyğun təmin edilir. Elektron sənəd saxlanması, ötürülməsi qəbul zamanı vasitəsiz xidmətlərindən istifadə edilə bilərdir. Vasitəsinin fəaliyyətini təmin etmək üçün nələrə malik olmalı? Gəlin bir-bir baxaq. Sistemdə etibarlı istifadə təmin edən texnika və texnologiyalara, bilikli təzyiq səriştələr işçi heyətə, xidmət göstərmiş elektron sənədin vaxtını və mənbəyini təyin etməyə imkan verən şəraitə, həmçinin yazıb 31.2.3 bax 31.2.3 bunlar imkan şəraiti qeyd olunan informasiyanın etibarı sistemindən. Və bu da 6 ay müddətində saxlanmasını təmin etməlidir. Deməli, vasitəsi fəaliyyət göstərmək üçün müvafiq icra hakimiyyəti orqanı, yəni bu nazirlikdə qeydiyyatdan keçməlidir. Vasitəsi istifadəçi müqavilə əsasında fəaliyyət göstərəcəkdir. Vasitəsinin fəaliyyətinin təhlükəsini təmin edir. Saxlanması, saxlanılan, ötürülən və qəbul edən elektron məzmununa görə məsuliyyət daşımayacaqdır. Keçirik məzmunu konfidensial informasiya təşkil edən sənədlər. Tərkibində dövlət, kommersiya, bank hissələri, bu əzbər bina bunlardır. Və digər konfidensial informasiyalar, elektron sənədin istifadəsi qaydası və mühafizəsi tədbirləri Azərbaycan qanunvericiliyi müəyyəndir. Tərkibində dövlət sirri təşkil edən məlumatlar elektron sənəd mübadiləsinin yalnız sertifikatlaşmış elektron imza və elektron sənəd vasitələrindən istifadə olunmalıdır. Tərkibində dövlət sirri təşkil məlumatlarının elektron sənəd tərtibi, emalı, mübadiləsi üçün informasiya sistemində ekspertizasını Rəqəmsal İnkişaf Nazirliyi tərəfindən müəyyən qaydada həyata keçiriləcəkdir. Və tərəflər arasında bağlanmış müqaviləyə əsasən elektron sənəd dövləsini həyata keçirən subyektlər konfidensial informasiya məzmunu elektron sənədə müraciət və onların mühafizə üsulları Azərbaycan qanunvericiliyinə uyğun olaraq özləri tərəfindən müəyyən edilir. Dövlət tənzimləməsinin həyata keçirilməsi, elektron imzanın tətbiqi, istifadə proseslərinin, sertifikat xidmətlərinin mərkəzlərinin fəaliyyətinin tənzimlənməsi və onun nəzarət edilməsidir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin həyata keçiriləcək. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri elektron imzanın istifadəsinin tənzimlənməsi sayəsində hansı vəsailə yerinə yetirir? İmzanın yaradılması, yoxlanılması qaydaları müəyyəndir. Elektron imza və elektron sənəddə istifadə qaydaları hazırlayacaqdır. Sertifikatın verilməsi və reyestrin aparma qaydaları hazırlayır. Onlara daxil məlumatların tərkibi digər məlumatları siyasi müəyyən edəcəkdir. Elektron imza vasitələri və elektron sənəd dövləsi vasitələrinə aid tələbləri və standartları hazırlayacaqdır.
mərkəzin vasitəsinin qeydə alınmasının fəaliyyətini təşkil edə qədər tələbləri və qaydaları müəyyən edəcəkdir. Mərkəzləri vasitələri qeyddən keçirir və qeydiyyatını ləğv edəcəkdir. Həmçinin mərkəzin akkreditə edilməsi qaydasını müəyyənləşdirəcəkdir. Mərkəzin o cümlədən xarici sertifikat xidmət mərkəzinin Azərbaycan qanunvericiliyi uyğun olaraq akkreditəsini və akkreditəsinin ləğv edilməsini həyata keçirəcəkdir. Qeydiyyatdan keçmiş mərkəzlərin və onlara verilmiş təkmil sevgi reyslərini aparacaqdır. Mərkəzlərin o cümlədən Azərbaycan Respublika qeydiyyatdan keçmiş xarici mərkəzlərin siyasi ictimaiyyətə çatdırılması təmin edəcəkdir. Sertifikat xidmətlərinin göstərilməsi üzrə ümumi qaydada tələbləri, tövsiyələri hazırlayacaq, məsləhətlər verəcəkdir. İmzaların istifadəsi əlaqədar məsələlər üzrə xarici təşkilatlarla əlaqələrin Azərbaycan qanunvericiliyi uyğun qaydada həyata keçiriləcəkdir. Qeydiyyatdan keçmiş mərkəzlərə verilmiş sertifikatlar barəsində sorğulara cavab verəcəkdir və informasiya sistemlərinin ekspertiza qaydasını həyata keçirəcəkdir. Müvafiq icra hakimiyyəti orqanı sertifikat xidmətlərinin mərkəzin fəaliyyətini nəzərə sahəsində hansı hüquqlara malikdir? Mərkəzlər barəsində məlumat almaq, mərkəzlər barəsində məlumatların dəqiqləşdirilməsi zəruri hallarda onların fəaliyyətinin bilavasitə tanış olmaq, mərkəzin texniki təhlükəsizlik və sertifikat qaydalarına əməl edilməsi monitorinqini keçirmək, mərkəzin fəaliyyətində qanun pozuntuları aşkar edilə, onların barəsində qanun nəzərində inzibati tədbirlər görmək, onların fəaliyyətinə xitam vermək barədə iddia qaldırmaq. Keçək elektron imza və elektron sənəd dövləsi vasitəsilə tələblər. Dövlət orqanları mülkiyyətində və ya istifadə etdikləri informasiya sistemi vasitəsilə təhlükəsizlik elektron sənədi aparılması məqsədilə müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən qaydaya əsasən bu sistemdən ekspertiza həyata keçirilməlidir. Tərkibində dövlət sirri təşkil edən məlumatlar olan və digər konfidensial informasiya sertifikat mühafizəsi vasitəsilə elektron sənəd dövləsi kim tərəfindən Nazirlər Kabinetinin müəyyən qaydada istifadə ediləcəkdir. İstifadə edilən elektron imza və elektron sənəd dövləsi vasitələri sertifikatlaşma haqqında Azərbaycan qanunvericiliyinə müvafiq qaydada sertifikatlaşdırılacaq. İmza sahibi barəsində məlumatların mühafizəsi. Mərkəzlər vasitəçilərin fəaliyyəti zamanı malik olduğu informasiyadan, o cümlədən informasiya sahibi barəsində məlumatlardan vəzifələrinin icrası ilə qədər olmayan məqsədlər istifadə edə bilməzlər. Və bir dənə qaldı ən axırıncı məsuliyyət barədə. Bunlar məsuliyyət daşıyacaqlar qanunvericiliyə uyğun olaraq. Sertifikatlaşdırılmamış elektron imza və elektron sənəd vasitəsi istifadəyə görə istifadə fərdi məsuliyyət daşıyacaqlar. Və informasiya sisteminin fəaliyyətinin təhlükəsizliyinin təmin edilməsi, müəyyən edilmiş qaydada ekspert keçirilməsinə bu sistemin mülkiyyətçisi məsuliyyət daşıyacaqdır. Yoldaşlar, bu qədər, bir qədər çətin də olsa, yəni inşallah üzərindən gələrsiniz.